paylaşı var Mete Kalkava'nın. Nihayet fitini seslendirdi. Efran İsmailov'un ötürmesi ve top meydandan çıkar. Hakimin kararı ise penaltı. Penaltı. Penaltı tayin olunur. 9. dakikada Mete Kalkavan Gürcistan temsilcisinin kapısına 11 metrelik zərbə təyin etdi. Epizodun tekrarına bakırıq. Ne baş verdi burada? Aha. Aha. Top ötürülən sonra da Qarabağın futbolçusu elə deyək, birə-bir mübarizə zamanı yıxıldı. Bax həmin futbolçu. Efran İsmailov topun yanında. Efran Omar Migneşvili'ye karşı 10. dəqiqənin son saniyeleri. Erken golla hesab aça bilərik. İşare geldi Efran ve gol! Balov maçın 10. dəqiqəsində Qarabağı 1-0 hesabını önə keçirir. Omar Migneşvili düzgün topa toxundu ama bu müdaxilə də yeterli olmadı. Çok soyuq aldı yerine yetirdi penaltini. Arena toplaşanlar golün sevincini yaşayırlar. Bu da golün tekrarı. Aslında kuvvetli zərbeydi. Qaytarılası belə deyək, zərbə deyildi. Baxmayaraq ki topa toxundu, müdaxilə etdi. Ara ötürməsi Maksim Medvedev. Özü keçdi mərkəz xətti. Efran İsmailov. Dino İndilovu cərbə meydançasında yerli ötürmə. Top ona. Dino İndilovu. Hücumumuzu devam ettiren olacak mı? Mahir Medetov. Agolli'nin ötürmesi. Dino ve gol! Dino İndilovu. 2-0. 2. dakika Qarabağ 2. gol vurur. Bu artık çok yaxşı bir üstünlüğü. Reallaşdı. Bax bu ötürmeyle, əla ötürmeyle Efran Dino'nun zərbə mövqeyinə çıxarmış əslində. Belə bu cür vəziyyətdə Endulovunu unutdular. Cərimə meydançasında Kasradze'nin çox kobud səhvidir və yaxın küncü bağlamağı unutmuşdu. İstər müdafiəçi, istərsə də qapçı. Endulovu geri yıxılandan sonra yenə mübarizəni, ayağa qalxaraq mübarizəni davam etdi. Və rəqib futbolçuların da diqqətindən yayıla bildi. 2-0. Qarabağ öndədir. Futbol səslənsə də və imkan düşdüyücə rəqib qapısına növbəti qolları vurmaq. Onlardan bir düzgün bilir. Endulovu keçdi. Penalti! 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 Üçüncü qol vurmalar indi. Kim vuracaq? Dino Endulovu istəyir ki, özü vursun. Ətraf kimir? Efran İsmailova xaiş edir. Bu baxımdan və istəyinən ayrı oldu. Üçüncü golu vurmaq olar fasilə nəfəsində. Efran da çox istəyirdi növbəti golu vurmaq, növbəti penaltı yerinə yetirmək. Göstəriləcəkmi? Elə artıq keçmişdi qapçını. Düzdür görək zərbəni hara vuracaq. Endulovu topu yaxınlaşır. Endulovu və həmin istiqamətə vurdu. Qapçı yerə düzgün tullanmışdı ama topa çata bilmədi. 3-0. Əhsən dublunu rəsmiləşdirir Cənubi Afrikadan olan hücumçu Dino Endulovu. Növbəti mərhələyə yüksəlir. Yüksələcək. Baxırıq bir daha penalti zərbəsinin təkrarına. Qapçının ama penaltilərdə zəif olmadığı ortaya çıxdı. İstər birinci penaltidə, istərsə də ikincisində. Maksim. Michel oyundan kənarı vəziyyət yoxdur. Qapı qarşısına. 4-cü gol. Will the Donald. Will the Donald. Maraqlı şəkildə də golun sevincini qeyd etdi. Baxırıq bir daha təkrara. Michel'in oyunu da qeyd etməliyik təbii ki, hərəsində təmsil edəcək. Nəhayət o tarixi, elə deyək, zəfəri birlikdə yaşaya bilərik. Bunu çox istəyirik. Qapı dirəyi, qapı dirəyi, 5-ci gol. Bu da vuruldu. Michel! O da bir baxımlı gol Qarabağ tərəfdən.
5-0. Baxın. Burada oyundan kenar vəziyyət yox idi təbii ki, yox idi. Qapçını aldatdı Mikel sol ayaqla. Uzaq 9-luğu dəqiq nişan alır. Hesab 5-0. Və Mahir Mədətovun ideal ötürməsi. İlk hissədə 3 fasilədən sonra vurduğumuz 2 gol bizi 3-cü təsnifat mərhələsinə olduqca yaxınlaşdırdı.